Biz indi gənclər siyasəti haqqında danışacağıq. Ölkədə həyata keçirilən gənclər siyasəti dövlətin əsas prioritetlərindən, əsas istiqamətlərindən biridir və bu gün ölkədə bununla bağlı nə işlər görülür, gənclərin qayğısına necə qalınır və ümumiyyətlə gənclərin inkişafı üçün atılan addımlar barədə nə demək olar bu barədə biz qonağımızla söhbət edəcəyik. Qonağımız isə Millət Vəkili Gənclər və İdman Komitəsinin üzvü Şahin İsmayılovdur. Hoş gəlmişsiniz Şahin müəllim. Salamlayırıq. Çox sağ olun. Mən də təşəkkür edirəm. Sizi və tamaşaçıları salamlayıram. Çox sağ olun. Və artıq həmkarım qeyd etdi. Ölkədə gənclər siyasəti dövlətin əsas istiqamətlərindən biridir dedik. Gənclərə çox önəm verilir dedik. Bu barədə sizin fikirlərinizi eşitmək çox maraqlı olardı. Təşəkkür edirəm mövzu ilə bağlı çağırdığınız üçün. Həqiqətən də bugün gənclər siyasəti müstəqil Azərbaycan dövlətinin siyasi prioritetlərindən biridir. Bunun ən yaxşı bir formasından biri, praktik olaraq deyək ki, sübutlarından biri. Və biz ATV kanalına daxil olarkən buradakı kollektivin çox böyük əksəriyyətinin gənclərdən ibarət olmasını da görürük. Təbii ki, bu təkcə ATV kanalından məhdudlaşmır. Eyni zamanda dövlət bugün qurumlarında çalışan, dövlət qulluğunda çalışan, özəl sektordə çalışan insanların çox böyük əksəriyyəti gənclərdir. Bütövlükdə Azərbaycan gənc ölkədir. Bəli. Və demək olar ki, bizim müasir müstəqillik tariximizlə yaşıd olan gənclər siyasətimiz var. Mən nəyə görə bunu deyirəm? Atəşkəs imzalanandan sonra ilk yarının rəsmi dövlət qurumu Ulan Dər tərəfindən Gənclər və İdman Nazirliyi olmuşdur. Bəli. Və Ulan Dərin çox gözəl bir fikri var idi ki, cəmiyyətin bugünkü tərəqqisi gənclərə nəyi və necə öyrətməyimizdən asılı olacaqdır. Və çox yaxşı bir ərəfədəyik biz sizinlə. Bir neçə gündən sonra Azərbaycan gənclərinin 8-ci forumu keçiriləcəkdir. 96-cı ildə keçirilən birinci forum artıq bugün 8-cisini qeyd etməyə hazırlaşdırıq. Və o forumdan sonra bilirsiniz, bir il sonra 97-ci ildə Azərbaycanda Gənclər Günü təsis olundu. Və bizim ölkədə təsis olunan Gənclər Günü bir çox ölkələrdən, o cümlədən Şərqi Avropadan, bizlə bərabər müstəqillik qazanan ölkələrdən çox qabaq oldu. Və yalnız bundan sonra BMT-də rəsmi olaraq Gənclər Günü təsis olundu. Biz bir neçə addım qabağa getmişik gənclər siyasətində, bizlə müasir müstəqillik qazanan dövlətlərlə müqayisədə, eyni zamanda Avropa ölkələrlə müqayisədə. Bunun əyani sübutları var. Bugün ölkədə 300-dən çox qeyri-hökumət gənclər təşkilatı fəaliyyət göstərir. 100-ə yaxın tələbə gənclər təşkilatları fəaliyyət göstərir. Gənclər və İdman Nazirliyi var. Gənclər fondu fəaliyyət göstərir. Milli Məclisdə Gənclər və İdman Komitəsi var. Prezident Administrasiyasında müvafiq şöbə var. Yəni, gənclərlə işləmək üçün çox yaxşı bir mexanizm qurulmuşdur. Gənclərin maraqlarının təmin olunması üçün, onların inkişafı üçün çox yaxşı bir sistem qurulmuşdur və bu sistem, bu mexanizm demək olar ki, gənclərimizin tələbatlarını, onların istək varuslarını qarşılaya bilir. Şahin müəllim, Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramı qəbul olunub. Bu proqramla nələr nəzərdə tutulub və ümumiyyətlə belə proqramların əhəmiyyəti haqqında istədik fikirlərinizi bildirəsiniz. Çox yaxşı məqama toxundunuz. Eyni zamanda Azərbaycan gənclərinin inkişaf strategiyası da qəbul olunmuşdur. Bunu da qeyd etmək lazımdır. Bu proqram növbəti proqramların bir növ davamıdır ki, Azərbaycan gənclər 2005-2009-cu illərdə, 2011-2015-ci illərdə və 2017-2021-ci illərdə dövlət proqramları qəbul olunmuşdur. Bu proqramlar nəticəsində müvafiq qruplarda cəmləşən, yəni istedadlı gənclər, tələbələr, yaradıcı gənclər, elm sahəsində məşğul olan gənclərin inkişafı üçün həmin proqramda bir çox məqamlar öz əksini tapmışdır. Məsəl üçün, mən sonuncu proqramın 2011-2015-ci il proqramına toxunmaq istəyirdim. 2011-2015-ci il proqramından sonra biz nələri şahid olduq? Azərbaycanda Gənclər Fondu yaradıldı, həmin sərəncamda öz əksini tapmışdı. Azərbaycanda tələbələrə güzəşli kartlar verildi, tam olaraq pulsuz dövlət hesabına verildi. Gənclər mərkəzlərinin sayı artırıldı, Olimpiya kompleksləri çoxaldı və bugün Azərbaycanda 40-dan çox gənclər mərkəzləri fəaliyyət göstərir.
Çox sağ olun. Şahin müəllim, biz bu məsələlərə toxunacaq. Xüsusən kartlarla bağlı sizə sualımız olacaq. Amma indi hal-hazırda daha iki gənc bizimlə bağlantıya qoşulmaq istəyir. Radiomuzla bağlantıya qoşuluruq. Aytən və Raqib, sabahınız xeyir olsun. Sabahınız xeyir. Bunun arası gəlir. Necəsiz dostlar? Sabahınız xeyir olsun. Saçı da tökülüb artıq. Sabahınız xeyir olsun. Rəsmən mənim hələ 35 oldu da gənc yaşının bitməyə, yoxsa 30-dur. 30-da depresiyada idim, bilmirəm sonra necə olur. Özünüzə yaş məhdudiyyəti qoymayın dostlar. Yaş məhdudiyyəti. Gənc hiss edirsiniz, sizə gəncsiniz. Bəli, qonağınızı da sağlayırız. Mən nə qədər qoca olsam da dəyərəm min cavana. Şahiməm, sabahınız xeyir olsun. Necəsiniz? Sabahınız xeyir olsun. Əfsuslar olsun, artıq siz gənc yaşınızı başa vurmuşsunuz. 29 yaş artıq. Acı reallıq. Şahiməm elə danışır ki, elə bir 26 yaşı var, gəl. Yox, o işləri danışarkən mən özümə də aid edirəm. Artıq məndə də o yaş başa çatmışdır. Hər yaşın öz gözəlliyi var Şahiməm. Bu doğrudan da belədir və bugünkü yaşımıza gəlib çıxmağımızla əlbəttə ki, bizim uşaqlıq yeni yetməli gənc yaşımız da olub və bütün bunlara baxmayaraq biz böyük bir belə deyək, baqaj yığmışıq ki, bugün biz bu yaxşı mənada yükü, baqajı, təcrübəni siz öz sahənizdə gənclər siyasətinin daha da belə deyək, prioritetlərinə istiqamətləndirirsiniz. Biz media vasitəsilə bunu eləyirik. Əslində doğrudan da hər yaşın öz gözəlliyi var. Amma etiraf edək ki, elə cavanlar da var ki, elə gənclər də var ki, onlardan sizdən aldığımız qədər pozitivi ala bilmirik. Bax, bu artıq ruhu. Yaxşı xahiş eləmişsiniz. Onların ruhu gəncdir ona görə. Bəli. Və hər bir gəncə də elə ruhlarının gənc olmasını arzuluyuruq. Çünki yaşın doğrudan da heç bir önəmi yoxdur. Buyurun, siz bugün radioda gənclərimizə, ümumiyyətlə millətimizə nəyi təqdim edəcəksiniz? Kimlərin məktublarını oxuyacaqsınız? Hansı rəqsdən danışacaqsınız? Biz artıq iki nəfərli Şarmışəl, Bakı, Şarmışəl. Üzr istəyirəm, mən burada bir eksperiment elədim. Bəli. Hiss elədik, Raqib, hiss elədik. Bəli, bileti artıq qazandılar bizdən. Aytən, buyur, rubrikalarını təqdim edəcəm. Və bununla da bizim cəlobumuz bitti, gələn görüşlərə. İki nəfər, bəli, Paşa Travel-a təşəkkür edirik. Bizim tərəfdaşımız, bizim yaxın dostumuz və bu həftədə əlbəttə ki, daha bir Azərbaycan vətəndaşı öz ailə özləri ilə Şarmel Şeyxə uçmaq və orada əlbəttə ki, bir neçə gün turist kimi getmək şansını qazandı. Öz biliyi, bacarığı sayəsində. Az sonra mən Azərbaycan milli rəqslərindən danışacağım. Xüsusilə zinət əşyalarının adını daşıyan rəqslərdən. Çünki musiqi mədəniyyəti xüsusilə gənclərin də tərbiyəsində böyük önəm daşıyır. Bu mədəniyyət də Azərbaycan tarixi kökləridir və Raqifin də çox maraqlı Marina Tsvetayeva-dan. Bəli, rus poeziyasının əfsanəsi ondan bəhs edəcəyik, amma radiomuzda başqa bir böyük həyəcan var. Biz noyabrın 6-sı milli deməli televiziya və radio günündə bu dəfə yayımımız olacaq şəhərdə, tıxacın ortasında, avtomobilin üzərində, necə deyərlər, elə oradan birbaşa yayıma çıxacağıq. Bu bizim yəni milli dalğanın növbəti xüsusi layihəsidir. Ona görə də bu dəqiqə bütün indiyə qədər belə layihələri biz eləmişik. Cocuq Mərcanlıdan, Bakı metropolitenin 50 illiyindən və Bakı bulvarından, bəli, və bu dəfə də biz bəli öz bayramımızda necə deyirlər, elə öz dinləyicilərimiz və tamaşaçılarımız onların yanında olacaq. Bəli. Çox gözəl, çox maraqlı, çox pozitiv. Təşəkkür edirik sizə dostlar. Sağ olun, sağ olun. Biz də söhbətimizi davam etdirək. Gənclərin uğurlarından danışdıq. Onları dövlət səviyyəsində olunan diqqətdən danışdıq. Amma bir şeyi də vurğulamaq istəyərdik. Bugün gənclərdə vətənpərvərlik ruhu çox yüksəkdir. Bu sahədə hansı addımlar atılır? Onlarla xüsusi bir işlər görülürmü? Təbii ki, Azərbaycançılıq ideyalarının təbliği gənclər arasında və vətənpərvərlik ruhunun daha da artırılması dövlət siyasət, gənclər siyasətinin əsas prioritetlərindən biridir. Və yer alan bütün proqram, indiyə qədər həyata qəbul olmuş proqramlarda hər birində bu məsələ xüsusilə öz yerini tapmışdır. Təbii ki, Azərbaycan gənclərinin vətənpərvərlik duyğuları, hissləri mən tam səmimiyyətlə deyə bilərdim, mən yüksək səviyyədədir. Biz hər birimiz Azərbaycan vətəndaşları olaraq bunun ən yaxşı şahidini aprel hadisələri zamanı gördük və Azərbaycan gənclərinin vətənə bağlılığını, vətən sevgisini, canlarını vətən yolunda fəda etmək istəklərini biz ən yüksək düşünürəm ki, zirvəsini biz aprel hadisələri zamanı yaşadıq. Eyni zamanda bizim xaricdə təhsil olan, yaşayan gənclərimiz, insanlarımız da çoxdur. Xüsusilə təhsil olan tələbələrimiz mən vurğulamaq istəyirəm. Tədbirlərə getdiyimiz zaman və yaxud da ki, sosial şəbəkələr vasitəsindən, sosial media vasitəsindən olan ünsiyyətimiz zaman, xüsusilə Azərbaycanın vacib günlərində həmin gənclərin Azərbaycan reallıqlarını çatdırmaq istəkləri,
Azərbaycan mədəniyyətini, tarixini, Qarabağ həqiqətlərini çatdırmaq istəyənlərinin biz şahidi oluruq. Və bunu heç nə gözləmədən, tam fədakarlıqla, dərslərinin ağır olmasına baxmayaraq, gərgin qrafiklərinə baxmayaraq, hər zaman bu günlərdə Azərbaycan gəncləri xüsusi fəallıq göstərirlər. Yəni, bu vətənpərvərlik tərbiyəsi, azərbaycançılıq ideyaları, qeyd etdiyim kimi, bütün sənətlərdə öz əksini tapmışdır. Çünki vətənə bağlılıq, azərbaycançılıq bizim hər birimizin bağlı olmaq olduğu hisslərimizdir, məsuliyyətimizdir deyərdim ki. Və təbii ki, bütün rəsmi sənətlərdə bu öz əksini tapır. Şahin müəllim, işlə bağlı danışaq. İndi Azərbaycanda şükürlər olsun ki, yeni-yeni müəssisələr açılır, yeni iş yerləri açılır və amma eyni zamanda onu da etiraf edək ki, bu iş yerlərində də çox vaxt təcrübəli işçilər axtarılır və bu zaman gənclər kənarda qalırlar. Halbuki gənclər demək olar ki, tutaq ki, ali məktəbi bitirirlər və yaxud da orta məktəbi bitirirlər və hamısı eyni vaxtda əmək bazarına çıxırlar və iş axtarırlar. Bəs bu gənclərin işlə təminatı ilə bağlı hansı layihələr, hansı proqramlar, hansı tədbirlər görülür? Bilirsiniz, ən çətin iş indi hər birimiz o yolu keçmişik, birinci işi tapmaqdır. Əlbəttə. Və biz bayaqdan gedirik ki, Azərbaycan gənclər ölkəsidir. Və hər il siz təsəvvür edin ki, nə qədər gənclər əmək bazarına daxil olur. Və bu gənclərin əmək bazarında yer tapması təbii ki, çox böyük məsələdir və onların yer tapması, öz ixtisaslarına və yaxud da ki, ixtisaslarına uyğun olmayan sahələrdə iş tapması, birinci işləri tapması müəyyən qədər çətin görsənə bilər. Amma təhlil etdikdə və İşi gənc əgər tələbəçilik dövründən düzgün qurarsa, tələbəçilik dövrünü qutarandan sonra onun əmək bazarına daxil olması hələ də çətin məsələ deyil. Rəqabət dünyasıdır, kapitalizmdir bilirsiniz və bugünkü tələbə, universitetə daxil olan tələbə fikirləşməməlidir ki, o universitetə daxil olacaq, 4 il yaxşı oxuyacaq, qırmızı diplomla bitirəcək və əmək bazarında öz yerini rahatlıqla tapa bilər. Şanslar daha yüksək olacaq təbii ki. Şanslar yüksək ola bilər, amma o həmin tələbəçilik dövründə artıq digər işlərlə məşğul olmalıdır. Paralel olaraq, əgər dil bilikləri zəifdirsə, onları gücləndirməlidir. İctimai təşkilatlar vasitəsilə təcrübəsini genişləndirməlidir. Bugün dünya əslində çox kiçilibdir və biz taktik olaraq dünyanın istədiyimiz nöqtəsindən an etibarilə əlaqə yarada bilərik. Beynəlxalq tədbirlərdə mütləq iştirak eləmək lazımdır. Məsəl üçün, elə tələbələrimiz var ki, tipisində mən həm tələbə gənclər təşkilatları ittifaqının sədri olduğum üçün daha çox tələbələr haqqında danışa bilirəm. Artıq 3-cü kursdan onların iş təklifləri gəlməyə başlayır ki, yəni bu artıq yetişmiş, formalaşmış bir kadrdır. Yəni, gənclərimiz bəzən bizim valideynlərimiz, bizdən yaşlı olan insanlar o sovet təfəkkürünlə yanaşırlar müəyyən məsələlər, amma bugün o dövr deyil. Nəinki Azərbaycanda, dünyanın istənilən nöqtəsində bu belədir. Çünki sən özünü bazara rəqabətli qabiliyyət artırmalısan ki, artıq bazarda iş səni axtarsın. Rəqabət artıb, çətinliklər artıb, amma eyni zamanda imkanlar da artıb, imkanlar da sonsuzdur. Son olaraq, məsəl üçün, biz açılan iş yerlərin sayına baxsaq, bunun əməli şahid olmuş olaraq. Şahin müəllim, biz bu haqda danışacaq, amma indi hal-hazırda çox təəssüf ki, biz ayrılmalıyıq söhbətimizdən ATV-də reklamların vaxtıdır. Qonağımızla millət vəkili Şahin İsmayılovla söhbətimizi davam etdiririk. Və gənclərdən danışdıq. Gənc deyəndə də ilk olaraq birinci tələbələr ağla gəlir. Tələbələr də ən çox nə maraqlandırır? Görəsən, mən hardan güzəşli endirim əldə eləyə bilərəm? Bunun üçün də onlar üçün çox gözəl bir şərait yaradıldı ki, güzəşli kartlar tətbiq olundu. Bu kartlar harda keçərlidir? Ümumiyyətlə, ödənişlidirmi, ödənişsizdirmi? Faizlər nə qədərdir? Əminəm ki, tələbələrin hamısı bu dəqiqə sizə baxır. Bəli, təşəkkür edirəm. Olduqca maraqlı məqama toxundunuz. Azərbaycanda 2011-2015-ci il dövlət proqramına əsasən Azərbaycan tələbə kartı yaradıldı və bu kartlar tam pulsuz olaraq tələbələrə verildi. Azərbaycan tələbə kartı öz oxşarı deyək, Avropa Gənclər Kartının bir prototipidir Azərbaycanda və bu kart beynəlxalq status daşıyır. Yəni, Azərbaycanda o kartlar, o endirim kartları ki var, onlar Avropada da 80 mindən yuxarı məkanda, o cümlədən nəqliyyat vasitələrində də tam keçərlidir. O ki, qaldı Azərbaycanda artıq 2011-ci ildə bu proqramda yer aldı, paylanıldı və 2016-cı ildə biz bunun yenilənməsini həyata keçirdik. Hal-hazırda Azərbaycan tələbə kartına müraciət edən tələbələrin sayı 70 minə yaxınlaşır. Dünənki statistikadır.
200-ə yaxın məkanda indirimlər verir tələbə kartı. Tam pulsuz şəkildədir. Aha. Mən məsəl üçün deyim ki, Avropada bu kartın bir illik qiyməti 12 avrodan 20 avroya qədərdir. Amma biz tədris müddəti ərzində tələbələrə bu kartı tam pulsuz şəkildə veririk. Sadəcə olaraq onlayn qeydiyyatdan keçib karta müraciət eləmək lazımdır. Kart fiziki olaraq əl alınmadan belə artıq o tələbə ki, müraciət etdi, onun smartfonunda artıq onun elektron versiyası olur və aha, fiziki olmadan belə o endirimlərdən yararlana bilər. Qeyd etdiyim kimi 5%-dən 50%-ə qədər endirimlər veririk. Daha doğrusu məkanlar verir bizim danışıqlarımız nəticəsində. Kartın xüsusi mobil tətbiqi var. Nəqliyyatda istifadə oluna bilir miyim? Biz hal-hazırda yox. Axırda çox uzun müddətli danışıqlar aparırıq. Hal-hazırda biz artıq danışıqlar prosesini sürətlənmişik. Və aidiyyatı dövlət qurumlarından bu proses gedir. Məsələn, biz düzdür indi ümumi dünya səviyyəsində götürəndə bizdə çox aşağı nəqliyyat qiymətləri. Məsəl üçün, Avropada orta gediş götürsək, 1 avro, 1 avro yarımdır metronun qiyməti. Bu, bizim manat çevrəndə 3 manat, bizim pulundan 3 manat təqribən edir. Amma yenə də biz çalışırıq ki, bu burada müəyyən uğurlar əldə edir. Ümid edir ki, burada da uğurlu olacaq bu danışıqların sonu. Bəli, bəli, Şamil, bir məsələ də var, bunu da soruşmaq istəyirəm sizdən. Azərbaycan gəncləri, həm də Azərbaycanımızı bu beynəlxalq tədbirlərdə də təmsil edirlər. Azərbaycan gəncləri bu sahədə çox aktivdirlər, fəaldırlar. Bəs bax, bu təmsilçilik bizi qane edirmi? Yəni, Azərbaycan gəncləri Azərbaycanı, ölkəmizi, vətənimizi, dövlətimizi layiqincə təmsil edə bilirlərmi? Təmsil etmə deyəndə biz əsas iki istiqaməti götürə bilərik, düşünürəm ki. Birinci istiqamət beynəlxalq institutların, beynəlxalq təşkilatların tərkibində işləyən Azərbaycanlılar. Ki, bu sevindirici haldır ki, olduqca artıq son zamanlar çox alıbdır. Beynəlxalq təşkilatlarda, çox böyük platformaların idarə heyətlərində Azərbaycanlı gənclər təmsil olunur. Yəni, bu da haradasa gənclər siyasətinin bir göstəricisidir. Və ikinci də aidiyyatı tədbirlərdə Azərbaycan gənclərinin aktivliyini biz. Yəni, hər hansı bir tədbir keçirilir, onlar dəvət alırlar və gedirlər ölkəmizi təmsil edər. Məsələ, tam səmimi deyim, Azərbaycan gəncləri öz bilik bacarıqlarından, öz müasir düşüncə tərzləri ilə, aktivlikləri ilə, dil bilikləri ilə çox yaxşı fərqlənirlər. Yəni, bunu burada oturmuşuq, xoş sözlər üçün mən demirəm. Biz sıx şəkildə işləyirik. Bugün səhv eləmirəmsə 30-a yaxın beynəlxalq gənclər təşkilatlarının idarə heyətində Azərbaycanlı gənclər yer alırlar. İdarə heyətinin üzvləri kimi bu göstəricidir. BMT-dən tutmuş, Avropa Parlamentinə qədər bizim gənclərimiz işləyirlər. Azərbaycan gəncliyinin inkişafını göstərir. Bəli, və yəni bu göstəricidir. Praktika artıq, daha doğrusu təcrübə üçün gənclərimiz yay dövründə bir sıra universitetlərdə gedib öz təcrübəsini kəsə bilirlər. Yəni, bu təmsilçilik çox yüksək səviyyədədir və bu onu göstərir ki, Azərbaycanda həyata keçirilən cənab prezidentin siyasəti, uzunmədən gənclər siyasəti tam uğurlu bir modeldir və biz bu modeli artıq uğurlarını görürük. Təşəkkür edirik sizə Şahin müəllim. Çox sağ olun ki, dəvətinizi qəbul etdiniz. Studiyamıza gəldiniz və dəyərli fikirlərinizlə bölüşdünüz. Hər zaman xoşdur. Mən də sizə təşəkkür edirəm ki, gənclərə yer verirsiniz öz efir vaxtınızda və bundan sonra da biz əməkdaşlara hər zaman hazırıq. Sağ olun. ATV səhərə ayrılan vaxt sona çatdı, amma gün hələ yeni başlayıb. Sizə uğurlu gün arzulayırıq. Və qoy bu gün sizin üçün çox maraqlı, təəssüratlarla bol olsun, başqalarına bənzəməsin. Amma bu təəssüratlar üzünüzdə təbəssüm, qəlbinizdə isə sevinç yaratsın. Bu başqa bir sabahdır. Sabahınız xeyir, dostlar. Sabahınız xeyir.